Anam biz yalan danışanda bizim yalan danışmağımıza işlenmişdi. Mən indi başa düşə bilmirəm ki, bunu səndən necə istəyə bilər. Səma, çünki hamısın doğru budur da. Sizin üçün doğrusu ola bilər, mənim üçün yox. Qutarım bu söhbəti. Vidadım əlim, mən niyə başa düşürsünüz? Mən istəyim de öyle, Həcər xanım istəyidi. Bütün istəklərinizi saxlayın özünüz üçün. Mənim oğlumun atası da sağdır, anası da sağdır. Əgər lazım olarsa, mən Səma kimi ona həm ata olaram, həm də ana. Bir də belə söhbətləri eşitməyim. Səma, sən özün bilirsən də mənim günahım yoxdur. Əlbəttə ki, bütün günahlar səndədir. Niyə, Səma? Tural, lab, anam bunu səndən istəsə də, sən onu geri deyil və gətirməzdin, ne? Mən qardaşıma ana qayğısı göstərə bilirəm. Amma ona ana ola bilmərəm, başa düşürsən? Səma, onsuz da hamı bilir ki, o sənin oğlundur. Hamı deyəndə ki, Orxan bilir. Qulağa, Səma, başa düşmə. Sən Vidadın əlini razısan, Həcər xanımın sonrasını yerinə yedir. Başa düşmə. Tural, Həcər xanım hələ nəfəs alır. Onun arzuları hələ çox olacaq, bildin? Atam da sənin lazımı cavabı verdi. Bağla bu söhbəti. Kes sesini! Adamlar, sen bizim adımızı batırsan! Sen de beni bir yavru etmişsin! Dur kes sesini! Sen kimsin? Reşan bırak kardeşimi! Bırak! Serhan bırak! Serhan sen beni bir yavru etmişsin! Kes sesini! Serhan bırak kolumu! Serhan! Sen beni bir söyle! Bu ne hərəkətdir, Mehin? Hə? Əlvi, yanıma sal. Yoxsa dibindən qıraram. Ana yeməyini yemirdi, dedim bəlkə qorxusam, uşaqlar elə yiyir axı. Mən uşağı oxşayıram. Ged bu nağılları uşağa danış. Kəmrana danış bu nağılları. Orxan yaxşı ki buradadır. Yoxsa sənə daha ağır sözlər deyərdim. Ama siz səhv başa düşdünüz. Orxana xəstə kimi baxırsan. Özün xəstəsən. İnsanlıqdan məhrum olan xəstə. Rədd ol gözümün qabağından. Rədd ol. Nə fikirləşirsən? Mənə cavab verməyəcəksən? Bilmirəm. Hər şey elə qəfil oldu ki... Onda sən gözlərini yum, mənə qəfil cavab ver. Elvin, mən biraz fikirləşməliyəm. Nə qədər fikirləşirsən, fikirləş. Ancaq axırda gəl, əllərimdən tut, mənə olan sevgi və etiraf elə, yaxşı? Mən getməliyəm. Nə oldu, ara gedirsən? Sən də mən atıb get deyincə, deyirdin həmişə yanımda olacaqsan, amma olmadı. Çətinlikdən qorxub asana qaçdım. Evə necə qayıdacam? Yolu da tanımıram.
canım alın beni. Ben necə qayıdacağım evi? Ay, hara getdin sən? Buna bak, senin işin paltar dikmeydi. Otur paltarı dipçik. Ben öz işimi görürdüm. Senin eledin elimi, ben terbiyesizliği eliyirem. Deyirəm eyvallah, səndə də ürək var eyvallah. Xəstə adamı vurasan. Uşağın atasını, Əsmər xanımın oğlunu. Necə ürəyin gəldi onlara? Bəs sənin işin peşən yoxdur. Gedişinlə məşğul ol da. Yox, əslində səndə ürək yoxdur. Səndə ürək olsaydı, xəstə adamı vurmazdın. Şillələməzdin, o cür sözlər ona deməzdin. Sən yoldaşın da yaxşı gündə bir yerdə olduğun kimi, gərək pis gündə də bir yerdə olasan, dözəsən ona. Səydə, məsləhətlərimi saxla özü və yaxşı, ehtiyacım yoxdur. Az belə ürək yalan olmuşsan, ged özün bax da. Mundarın ağzın suyu qarşı burnun suyuna. İyrənirəm ondan başa düşən, iyrənirəm. Salam xanımlar, mən telefonumu itirmişəm, olar sizin telefonunuzdan zəng eləyim. Çox sağ olun. Anarın nömrəsi neçə idi? Telli xalanın nömrəsini bilmirəm, anarın da. Alo, Polad. Rəhlə xala, bu o deyil. Kim? Nazlı. Moda sərgisində rüsvayçılıq. Modelyer Nazlı Şahbazlı Pərtoğlu. Axı, Nazlı mənə bir söz deməyib. Yazıq qızın başına açmadıqları oyun qalmadı. Orxan, bir qaşıq ananın xətrinə ye. Bircə qaşıq. Səni yedizdirmək üçün darıxmışdım. Yadva gəlir, ikinci sinifdə oxuyanda. Deyirdin, ana, yemirəm. Yaxşısı bu da özün məni yedizdir. Uşaq nə qədər böyüsə də, ananın gözündə həmişə uşaqdır. Görən Kamran da böyüyəndə, mən onu belə uşaq kimi yedizdirə biləcəm. Sizin yaşadığınız hissləri yaşaya biləcəm. Sənin hisslərində çatışmamazlıq var.
Səndə hələ mənim üzümə görünəcə qədər sifət var, Mehin. Yaxşısı budur, məndən uzaq ol. Ataş, nə olub sənə? Kənan, hələ bu barədə danışmağa hazır deyiləm. Danışığından hiss edirəm ki, nəsə ciddi bir şey. Bəs hesabatı nə vaxt eləyək? Elə indi. Ataş, biz danışa bilərik. Sezan, Kənanla hesabatı eləməliyik. Sonra danışarıq, yaxşı? Niyə zəyə çatmıq ya bunu? Haradadır görəsən bu? Ana, Nərmin anı? Ayla ilə gedib. Ayla, haradasan? Nərmin niyə zəyə çatmıq ya? Ana! Bax, burada qalıb ki. Gedim, verim. Göndərsinlər onu. Harada qaldı ya bu Polad? Nazlı haqqında müsahibə almaq istəyir. Quza görə mən çox pis oluram. Öz-özünü bir yabır edətdə. Öz-özünü eləyir. Düzdür, mənim rəqibimdir, amma Nazlıya görə çox pis oluram. O da bir qadındır axı. Adam heç qadını əl qaldırar. Onun qardaşı iş düz eləmədi, Samir. Niyə? Qardaşının xasiyyətini bilir, eləməsin də. Düz deyirsən, bizdə də işləyəndə deyirdi ki, qardaşlarım model işlədiyimi bilmir. Görəsən, haradan bilib qardaşları? Nə bilim, o qədər dostaşına var ki, Allah bilir, indi tanışdığını işləyib də. Sən də ona görə pis olursan, Samir. Mən illərlə yaşatdığım xəyallarda uzatdığım, həyatımı dağıtdığım sevgilim. Bu mənim vecimə də öyrəcə yadıma düşmür. Gələcəyin gözlədiyim, yollarını izlədiyim, hər gecənin səhəri var sevgilim. İndi yoxsan yanımda, indi yoxsan canımda, indi yoxdur
Kimdə qələm var? Mən də, gözlə verirəm. Gözlə özüm gəm götürüm. Neyi nədir? Bağışdım. Ne olup? Biz yazını düzeldirem. Ne yaman daha çeş olmuşsun? Kurtardı. Niyə əsəbləşmişsən? Yenə səman əsəyliyir? Yox, Tural əsəbləşmişəm. Niyə, nə olub ki? Tural istəyir ki, uşaq olandan sonra uşağı səma ilə öz adına keçirsin. Rəsmi olaraq onların uşaqları olsun. Başa düşmədim. Uşağın ata-anasına nə gəlib? O öz adına niyə keçirdir? Bilmirəm, mən də razılaşmadım. Tural nəyi, nə üçün elədiyini özü də bilmir. Başını itirib. Razılaşmamışdısa, Tural niyə bizə yalan dedi? Neynəmək istəyir o? Məqsədi nədir? Bayaq dediyimi qeyd elədin. Hə, qeyd elədim. Tural, sənə bir söz soruşacaqdım, hə? Ramon müəllimlə Elvin bayaq nəsə qəribə danışırdılar. Axı, Ramon müəllim heç vaxt belə şeylər qarışmazdı. Nə oldu ki, birdən-birə? Elvin həyatına qarışmalıdır da, Ramon. Başa düşmədim. Elvin həyatına niyə qarışmalıdır ki, Ramon müəllim? Səncə, qardaş qardaşın həyatına qarışmaz. Tural, açıq danışdı da, başa düşmürəm nə demək istəyirsən. Bilmirsən, doğrudan. Nəyi? Elvin Ramon ikisi qardaşıdır. Doğrudan? Doğrudan. Nə yaxşı. Sən papağın mən lazım deyil. Verim özünə qaytarsın, elə. Hə. Ceyhun inandı dedilər mi? Necə? İnci hələ də ağlayır. Yaxşı, mənim bu saat bir iki işim var, onları həll eləyib. Gəlib sakitləşdirərim onu. Yaxşı, oldu, oldu. Arxayın ol. Sağ ol, sağ ol. Sevgi, mənə niyə cavab vermirsən? Dedim axı, qoy fikirləşim də. Nə fikirləşirsən? Əlvi qoyur əlinsinə, nə deyir onu da dinən də. Ürəyim hələ ki, susmağı seçir. Sevgi, mən niyə bu qədər əzab verirsən? Bilmirsən, sənə nə qədər sevirəm. Ölürəm sənə dərdindən. Doğru da. Hə. Onda öl. Sevgimdən yoxsa sənə dərdindən? Tutaq ki, sevgimdən. Başa düşmədim. Biraz da çox sual versən, çıxıb gedəcəm. Yaxşı. Sevgi, səni... Sakin. Şidirlər axı. Bilməzdim, sayıb eləmirdim Necə yaxşı günüm olub Həmən oğlanam mən Yaxşılıq itirməzdim Ana
Nermin ana. Onu benden niye soruşursan? Alışverişe bir yere gitmemişsiniz. Bir iki magazine baktık. Nermin nesil bir təriydi. Özünü çok şüpheli aparırdı. Sonra da birdenbire yoxa çıxdı. Sen de bilmirsen haradadır. Bilsem senden niye soruşuram ki? Ne bileyim. Geldim işe de baktım, gördüm ki işte de yoktu. Eğer sen de bilmirsen ise belki Polat'la görüşür. Ataş, niye benden kaçırsın? Ne oldu bak sana? Bilirim buradasın. Niye bana cevap vermiyorsun? Niye beni incidirsin? Sezon, sen benim için çok değerlisin. Ben seni hiç vakit incitmek istemiyorum. Onda niye böyle eliyorsun? Sezon. Ben çok fikirleştim. Biz de alınmadı. Biz bir yerin olabilmedik. Ne? Serhan, bəs. Bayaqdan eyni şeyi deyib durursan, təkrarlayırsan, bəsdir. Təkrar edirəm ki, qulağında sırğa olsun. Əgər bu sahədə işləmək istəyirsənsə, burada işləyəcəksən. Serhan, Serhan bu sözləri deməyə, Nazlıya deməyə sənin haqqın yoxdur. Rəylə xanım, siz qarışmayın. Sən qarışma. Xahiş edirəm, çıx get buradan. O bundan sonra mənim qızımdır. Hara gedir, ha? Sen atçot verməliyəm. Sen kimsən benden soruşursan, ha? Götürə bilirsən, götür de. Xəstə. Elə yalvararsan, ha? Vaxtı ikən mən de sənə çox yalvarırdım ki, mənə atma. Ama sən neynirdin? Ya məni qovurdun, ya məni atıb çıxıb gedirdin. İndi qal belə yalvara yalvara. Bet, baxt. Min dənə mikrob var səndə. Min dənə mikrobum var. Qoyaram et uşağıma səndən iyrənç xəstəliklər geçsin. Qal öl elə orada. Rədd ol. Thank you.
Məni məcbur eləməsin ki, mən ondan pis rəftar eləyim. Başa düşmürəm. Əmin qızı yanındadır. Ofisə gətirim ya, evə aparım. Vaxtında sənə hər şey demişdim. Amma sən mənə qulaq asmadın.